Təqib etdikləri şəxsi odlu silahla qətlə yetirmələri müşahidə kamerası tərəfindən qeydə alındı. Özünüz silahla onu vurmaq qərarına gəldiniz? Deyən axıra bir tutulmaqdır, qaçmaqdadır, pisdir. Qrup halında qəsdən adam öldürməkdə təqsirli bilinən Talih Cavalov və qeyrilərinin cinayət işi. Mən o insanım ki, peşman deyiləm, elədim cinayətə görə. Ceyhun Həmidovun təqdimatında, Kriminalda, Bazar günü saat 23:30'da.